Dönürük Xəzərdə milyonları ilə lövbər salan dəniz anası, daha doğrusu dəniz atası Qüdrət Qurbanovun öz fəaliyyətlərinə. Göyərtəsində qızıl biznesi, çoxsaylı mülkləri, xarici ölkələrdə əmlakları, qucağında isə yeniyetmə qızlar olan Qüdrət Quliyev akvatoriyasını geniş tutan məmurlarımızdandır. Onun intimatika maceraları, biznes sərgüzəşləri dağlar, dərələr aşır. Dalğaları, tsunamiləri geridə buraxacaq qədər adlayıb. Bu dəbdəbə və şöhrət azarı onu əməllicə cuşa gətirib. Adam kazinoların daimi müştərisinə çevrilib. Qüdrət sahibi olan Qurbanov ölkədən daşıdığı pullarla Bolqarıstanda 41.500 avro, Londonda 19.000 funt, Aralıq dənizinin mirvarisi, işıltılı çıl-çıraqlı gözəlliyi ilə zənginliyi və baronluğu gözlər önündə canlandıran Monte Carlo'da De Pare kazinosunda 1 milyon dollara yaxın, Çexiyada Pub kazinosunda 25.000 avro ucuzu. Mətbuatın yazdıqları bunlardır. Əməlləri və əmlakları ilə qürrələnən plutokrat Qüdrət bəy, kazinoya gəlmişkən buradan bir böyük villa da alım deyərək Monte Carlo'da offshore şirkət qurur. Offshore şirkət və sahəsi 2000 kvadrat metr olan villa alır. Bakıda deyil, Monte Carlo'da 2000 kvadratlıq. Var dövlət akvariumunun yelkəni qitələri aşan Qüdrət Qurbanovun, yəni GG'nin biznesini drenajlama, qurutma çalışmalarını isə qanunu mühafizə etməkdən sorumlu olan qurumlar nədənsə ertələməyə alıblar. Ünlü dənizçinin qanun keşikçilərinin qarşısında Lima bayrağı qaldıracaq günü səbirsizliklə gözləyirik. Oğluna 100 minlik dəbdəbəli toy çaldıran baş dənizçinin lüks həyatı dillərə dastandır. Bir jurnalist olaraq illərdir strateji rəhbər vəzifədə çalışan bu şəxsin nə zamansa jurnalistlər üçün mətbuat konferansı düzənlədiyini görmədim. Müsahibələrinə gəlincə isə deyə bilərəm ki, onların sayı qırmızı kitaba düşəcək qədər azdır.